Ana kimi reality şovsunda həyəcan, sevinç davam edir. Ana və qızların yarışdığı bu şovda əsas məqsəd iştirakçıların həftə ərzində hazırladıqları yeməyi tapıb yüksək hal qazanmaqdır. 5 12 nəfərin 6 komandanın oynadığı yarışda ay ərzində hər cütlüyə 600 manat pul mükafatı verilir. Yarış iştirakçılardan cəldlik. Düşbin oldu bu. Cəsarət. İlan ovuna çıxmışam. Onu vurmayanca buradan gedən deyil. Və əsəb sakitliyi tələb edir. Amma bu şovdan udan da, uduzan da əli boş getir. Ötən verilişimizdə yeni iştirakçımız rəqiblərinə xəbərdarlıq etdi. Fırtına qopacaq birazdan. Beni tanıyor musunuz? Kimsə tanımıyor. Tanıyacaq da yavaş-yavaş. Tanımadığı bir insanı nədən yargılıyorsunuz peki? Qızlarımız mətbəxdə bürç salatı bişirdi. Eyni gündə həm yemək bişirib, həm seçim edən xanımlarımız Ülviyə xanım və Esma cütlüyünü yola saldı. Köhnə dostlara xəyanət eləmək istəmirəm. Bəlkə də siz gəlb vaxtı ikən mənə xəyanət edəcək. Çox fırtına qopartmaqdan danışırsan, fırtınanı susturmağı mən gözəl bilirəm. Bacarıram. Əfsuslar olsun ki, bu yaşıma çatmışam, mən yenə də insan tanıyan deyiləm. Əfsuslar olsun. Əziz tamaşaçılar, Ülviyə xanımın və Əsmanın şovda qalıb qalmayacağını, onlara veto verilib verilməyəcəyini biz üzümüzə gələn həftənin birinci günü biləcəyik. Xanım baş verənlərə qarşı susa bilmədi. Nə oldu? Analar Aygün xanımın ad gününü belə təbrik etdilər. Sənə kobrasan da, sən də Turayla kobrada qacuqlasan sən. Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. İnanırıq ki, bu gün çox gözəl bir gün keçirdəcəyik. Çünki yeni iştirakçılar gələcək. Əzanalar, siz də gələ bilərsiniz, iştirak edə bilərsiniz. Bunun üçün nə etmək lazımdır? Yalnız və yalnız ekranda gördüyünüz nömrəyə zəng etməyiniz kifayətdir. Gəlin, həm əylənin, həm də hər ay 600 manat mükafatın sahibi olun. Analar, necədir vəziyyət? Yaxşı. Əla olacaq da, təzə kim gəlir, tap, çıxardırsınız. Qızlar. Normal. İlahə, necəsə? Asıl, necəsə? Salamən də yaxşı, müştər cüdə. Salamət soğuqdur. Problemcə də yoxsun? Xeyr. Tək olmaz. Onlar da biz. Davam edək, əla. Lalə, niyə təzə gələn iştirakçını çıxartdınız? Elə mən də onu demək istəyirəm ki, mən inanmıram, bundan sonra hər təzə gələn iştirakçı desin ki, Laləni dəstəkləyirəm. Onun qrupundayam. Aha, niyə? Yəni, mən elə gəl ki, təzə gələn iştirakçı deyəcək, Laləyə rəqib gəlirəm. Zeynəb. Ola bilərmi ki, Əsma gəldiyi zaman Lalənin deyil də, dəyanətlə Zeynəbin adını çəkdi deyə bugün burada yoxdur? Əgər çəksəydi Lalənin adını, bugün ən gözəl, ən maraqlı iştirakçı olaraq yanında əyləşmişdi Lalənin məncə. Amma inşallah ki, qaydanlar bugün. Bilmək olmaz, bəlkə veto verilib, bəlkə veto verilməyib. Hələ bunu biz irəliyən dəqiqələrdə bilərik. Üç səfər kim yazmışdı Əsmanın adını? Onu bilirəm ki, mən yazmışdım. 1, 2, 3, hə. Təsadüflər oldu. Təsadüflər? Aha. Hətta mən deyərdim ki, bu təsadüf 7 aydı davam eləyir. Təzə kim gəlir, çıxır. Təzə kim gəlir, çıxır. Mən niyə çıxmadım görəsən? Necə? Mən niyə çıxmadım? Sən gələn kimi elə bir qrup yaratdın ki, burada. Mümkün deyil. Vaxtı neçənci dəfə təsadüfə baxın. Çıxart da, mən ona görə vurguladım. Onu demir. Mən təkəm. Onu demir. Deyir, niyə gəlib düz mənlə üzbəz oturur, mənim qabıxımda oturur. Hə, onu deyir. Əslində, məcid mənim, həmişə o yer qalırdı təzə gələnə, bugün nəsə bunlar belə oturublar.
qanunla siz burada oturmasın. Təzə gələn həmişə gəlir burada oturur. Ona görə otur orada Zeynəbi sevindir. Heç onları yəni nəzərə almıram. Yəni ümumiyyətcə mən gələn gündən yuxarıda əyləşməyi sevirəm. Aşağı daha rahatdır. O da həmişə mənim. Ki hansısa bir fövqəladə hal baş versə İraq olsun tez qaça bilir. Belə də gəldim gördüm bibim orada əyləşib, mən də burada əyləşdim. Zeynəb. Ümumiyyətlə Lalə son vaxtlar deyirik ki, Zeynəbə söz desə birinci mənə deməsin. Keçən dəfə bunu dedi. Mən başa düşürəm ki, Lalə məndən öndə oturur ki, yəni narahat olma Zeynəb. Mən narahat deyiləm, arxamda sən varsan. Sən də narahat olma, önündə mən varam. Tərsinə dedin sözləri. Arxada olan sən, sən öndə olan mənə. Deyir ki, narahat olma Zeynəb. Arxamda sən varsan, ay Zeynəb, yəni o mənada. Önündə də mən varam. Sən yaxşı eşitmirsən. Vallahi. Bu bir siyasətdir. Ola bilər. İlk görüntümüzə baxaq. Nədə dələdir? Gerçəkdən ya? Niyə yaptılar öyle? Bilmirəm. Qrup yaratdılar. Gülarə danışır öz-özünə. Deyanət vardı ya. Sonra da qanuna qoya bilmirsən ki, bunu bu danışdı. Anne, o deyanət vardı ya. O yani yüzümüzə geliyor, konuşuyor. Yani kendini ne bileyim ya. Hamısı bir yerdə qruplaşıblar onlar. Güvendiyimiz adamlar var idi orada iki üç nəfər. Onlar da yüzümüzə gülüb, arxamızda iş çevirirdi. Lalə ilə Təranə Vapşi. Vapşi onlar elədi elə. Mən inan ki, heç Laləgildən heç bekləmiyordum. Yəni, öyle bir şeyleri heç bekləmiyordum. Elə mən de elə. Günlarədəki Vapşi elə danışır, bizə deyir, siz susun. Mən danışıram, siz susun. Nə də deyirsən, deyir, yaxşı eləyirəm. Nədən, niyə? İnan ki, ben hiç birini sevmedim, yüzüne gülen, arkanca konuşan, kuyu kaza. Biz onsuz da zaten orada biz tek idik. Bizim hiç kim yok idi orada. Biz gruplaşmamıştık ki, grupa katışmamıştık ki. Grupa katılmadığım için de böyle yaptılar. Gerçekten fena sinirlendim. Sen de beni dinle, sen de beni dinle. Orada bazı bizi sevenlerimiz vardı ya, biz onları seviyorduk. Yani saygı göstere değer veriyorduk. Onlar yani bazı insanlara gidip pıçı pıçı yapıp kulağına doldurup veya bir isim yazdığında yardım edip değişebiliyorlar. Peki neden bu sefer bize yardım etmediler? Ben oraya gaitsam Esma sen görersen ben onlara göstereceğim ki indi ben kimim. Teraneye de, Günnariye de, Gülariye de bildireceğim ki onda ben kimim. Bu hedlerini bilsinler. Onlar gruplaşdılar, söhbət elədilər, oturdular, stolda danışdılar ki, gedək Ülviyəni çıxardaq, mən hamısını eşidirdim. Gene bir mikrofon azadla gəzəm, bir nəsə yazam, telefon azadla gəzəm ki, Gülariyənin danışdığı sözləri mən yazam, sonra onun boynuna qoyam. Heç onu da boynuna qoymaq olmayacaqdı. Anne, üzülmə ya, gəl, geç içəri, gerçəkdən orada 200 insanlar var. Bugün müşahidə kameralarını izləyəndə gördüm ki, Ülviyə xanım, deyir ki, Gülə xanımın, Gülarə xanımın yəni dediklərini bilməm əlimdə telefonla gizlincə və nəsə səs yazmasın yazım ki, Gülə xanımın üzünə nəsə sübut eləsin. Şükür Allaha, nə Gülə xala, nə mən. Mərdi mərdanə sözümüz varsa kimin lazımdır üzünə deyirik. Lazım olan deyirik, lazım olan olmayan da içimizdə saxlayırıq. Bizə zaps eləməyə, nə eləməyə heç birimizə, əl əfsusda Gülə xanıma heç ehtiyacı yoxdur. Esma mənə ikiyüzlü deyir, amma halbuki ikiyüzlü Esmanın özüdür. Əgər Esma ikiyüzlü olmasaydı, bu üç nəfər onun adını yazıb çıxartmazdı. Yəqin ki, ikiyüzlüdür də. Tərinə xanım. Burada yəni biz görüntüdə görürük ki, deyir ki, adımızı yazdılar. Ay balam, iki gün, üç gün idi gəlmişlər. Mən nə tanıyırdım onu, dostum dördü, bir şey dördü. Burada sadəcə hamımız bir-birimizə baxıb gəlirik də. Mən də Gülə xanımı baxıb sevib gəlmişəm. Bir dənə söz deyim də, gedirsənsə get. Qalırsansa qal. Burada ay gələcəm, gedəcəm, ay öldürəcəm, belə eləyəcəm, həddini bilsin. Adam özümüz xəttini tezə gəlmişiz elə başladılar aləmi qatmağa bir-birinə. Hər kəsin öz xəttini bilsə, öz çərçivəsini bilər. Belə söhbət olmaz. Aydındır. Orada deyir, danışıb pıçı-pıçı eləyib, tərəf saxlayıb. Burada heç kim heç kimə müdaxilə eləmir. Nə iştirakçılar rəhbəriyə, nə rəhbəri iştirakçılara. Hər kəs də bir-birinə vurğulamır ki, mən bunu yazacağam, sən bunu. Ən sonda siz açıqlayırsınız. Heç kim nə, heç kim burada saxlaya bilməz. Xəbərimiz yox. Mən son vaxtlar Instagram, Facebook səhifələrindən oxuyuram. Yəni tamaşaçılar mənə irad bildirir, izləyənlər. Yeganənin, bəli, mən adını yazmışam. Ona görə ki, yeganə bir gün qabaq, ondan bir gün qabaq səhhəti pozulmuşdu və öz aramızda razılığa gəlmişdik. Özü dedi ki, mənim əsəblərim tab gətirmir. Mən bu şouda ya dava salmalıyam, özünüz də bilirdiniz ki, idmançıdır da. Karateist idi da. Ya dava salmalıyam, ya da mən çıxmalıyam. Yəni, bildirmək istəyirəm ki, yeganənin öz aramızda razılığa gəlmişdik. Yəni, səs atmalarda da, WhatsApp yazışmalarında da biz bu razılığa gəlmişdik. Qaldı ki, bu Əsma söhbətində onu da mən yazmışam, düzdür. Ona görə ki, Elnarə Xanımgil toxunulmaz olmasa da mən onların adını yazmayacaqdım.
Yəni ona görə ki, bir-birimizə burada örgəşmişik. Bu demək ki, təzə gələn iştirakçını mən özümə əhd eləmişəm ki, oyundan kənarlaşdıracam. Yox. Aydın. Sadəcə onlar 2-3 gün idi də, veriliş tez bitdiyinə görə örgəşə bilməmişdim hələ. Lalə ilə razılaşdı. Lalə niyə müsahibəsində vurğulur ki, Taranə xanımın Lalədən başqa bütün iştirakçıları uğur eləm. Bunu da bütün cəmaət görüb də. Ona görə ki, həmin vaxt o hissdə ola bilər. Oyun tərk edir. Məsəl üçün belə deyə bilərəm ki, biz hamımız deyirik ki, biz oyun tərk edəndə pis olmarıq, amma örgəşmişik bir-birimizə. Sən vallı biz çıxan. O da çıxan vaxt. Növbəti görüntü gəlsin. Ay mama, biz həmişə axar günlərində saat hazırlayırdıq. Acun xala gün oldu eləmədi. O da kim elədi? Günləri ilə Gülya. Dedim ki, ay bala, gəlin pul yığaq da, onu da ad gününə nəsə eləyək. Bir dənə Təranə verdi. Nə Gülnarəsi, nə Gülyası qoşulmadı. Bilirəm ki, Gülnar eləyib. Gülnarə versəydi, Gülya da verəcəkdi. Nə deyirlər, ondan da durub otururlar. İşinə yarayan daha gün yaxşı olur, işinə yaramayan daha gün pis olur. Laliyə bax, güya deyil ki, qurub dağılır. Alalə, bir kəlmə deyən kimi deyilsən ki, mən burada olmuşacaq, mən qurubma heç bir söz deyilməsin. De, qurubun dağıldı, özü qaydına qaldı. Onlara niyə cavab deyilsən? Bəlkə bizə yalandan belə göz deyil, çölcəsinə deyirlər, elə bir şey eləyirsən. Alalə, kimi ağladısan? Mənə də yox da. Bəsdir də, riyakarlıq, ikiyüzlülük elədi. Nə deyim? Mən inanmıram. Nə qədər də desələr, inanmıram. Bunlara bax. Rahilə bir yandan danışır, dallarıca. Onu dallarıca, belə danışır. Sən oyuna gəlmirsən, ay gün narə, yoxsa bunu dallarıca qeybət qılmağa, danışmağa. Oyunu, oyuna. Sən bu sandə ay gün narəsi, ay laləsi, ay gülyası. 5 madınızdan çeşmədiniz. Mən toxunulmaz oldum. Bunlar yecanə əsifətinə bax, xal az toplidlər, qaçdı. Sonra Lalə gəldi, belə elədi ki, acunlara, indidən deyirəm, incimə, adını yazmışam, o qoxdu, inan bir rəng verib rəng alır. İnandı nədir? Hələ ki, acunlara, sənin qrupun, sənin ürəyən cüp-cüp-cüp bullatdı. Çıxmasa da xoşum gəldi, acunlara rəng verib rəng alması. Lalə. Mən orada baxdım, tam başa düşə bilmədim. Bu Ennarə xanım deyir ki, 200-lü elədi, nə bilim, nə nədir. Mən o hələ də fikirləşirəm, çatmıq söhbətiniz. Harada görmüsünüz mənim o 200-lüyümü? Ad yazmaqdan deyirəm. Ad yazmaqdan, yəni Rahilə üçün ad yazanda onu deyirdi. Bir daha Günnar xanım. Bax, efirə çıxardılar, köynəyə tərsinə geyinirəm. Mən paltar tikənəm, tərsinə geyinirəm, nə geyinirəm, ayaqqabım nə rəngdədir. Heç kisin sözü də məni deməsin ki, mən kimiysə sözünə oturub. Mən heç kisin sözünə oturub durmam. Öz ağlım var, şükürlər olsun. Mən öz ağlımla, öz fikrimlə yaşayıram. Təranə xanım. Sakit. Təranə xanım. Günlər xanım düz deyir ki, Elnarə xanım aşağıda biz çay içəndə dedi ki, bəs belə ad günüdür Aygün xanımın. Bir də o təzə gələndə, Ülviyənin də ad günü eynidir bunların. Bəs pul yığırıq, dedim, problem yoxdur, verirəm. Elnarə xanım deyir ki, yeganənin üzü pis oldu. Mən girən gündən demişdim ki, ilk həftəsindən belə səs vermədə oyundur, qalar da bilərəm, çıxadım. Elə qalıyıb də siz hər 5-ci günə ürəyiniz əsir, halınız pisləşir də çıxma qalmır. Aydındır. Aydındır. Bu gün skoru sənə gəlməyib. Diqqət. Bu gün bizim iştirakçıların birinə tort gəlib. Gətir paşa zəhmət olmasa. Bu tortu Acun xanım, Elnarə xanım sizin üçün özü pişirib. Özü pişirmisiniz də özünüz, hə? Yoxsa almışsınız? Pişirmisiniz? Köməkli. Hə, baxın, ay o da gün. Ad günüm mübarək. Bir də alqışlayırıq və təbrik edirik Acun xanım. Sizin ad gününüzü. Bu tortu ancaq mən çatar. Siz diyetadasınız. Ay, dədəm var, yiyə bilməyəcəm. Fəhriz tortudur. Gətir görün paşa onu, orada nə var? Mən sənə etibar eləmirəm, bu içində bir cür ilandan, qurbağadan qoyarsan. Elə bilmək. Hə. Nalən gediş əmrək. Aydındır. Hər şey verəndə. Kimlər gəldi, kimlər getdi bu şovdan, bu şovdan. Bütün bunlar az sonra. Müzik
Ay, gaga! Gaga, tətil ayar, hə? Mənim işim gücüm olmasa mən evlənmirəm, bəs alam. Ramiz, sən özün də çox yaxşı bilirsən ki, hozu özün adam kimi apara bilmir. İt oğlu. Hə, bu nə itdi, bunu dəstən oyana görüb. Hür, ay itim, hür. Dür itim, dür. Bu sözləri özün yazmısan? Bu işləri qadan almayı, Ramiz. Kəndimizin sarımsağından. Mədəniyyətin olsun, hə, fermazatdır bura. Nədə? Mən Allah edin. Hala, sən kimsən? Mən Kərimin müəlliməsiyəm. Bu günlük kimdir? Dizimin, qollarımın taqəti sənsən, ayənə. Bilindir. Bəs gül. Gülə deyirəm, ver bura gül. Əni, mən bu günü səndən ötürü almışam da. Bəs ver də. Ama. O da görüşərik, sağ ol. Hətta yüngülvari yemək belə diareyaya səbəb ola bilər. Ən yersiz anda bağırsaqlarını sayacan siqnalı çala bilər. Diareya vaxtı bağırsaqlar qıcıqlanır və qəza rejimində işləyir. İmodium qəbul edin. İmodium bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium, diareya qarşı cəld və ehtiyatla mübarizə aparır. Lepidim Axsilya Provans reseptləri. Səhəri xoş əhvalı başlamaq lazımdır. Mənim reseptim Lepidim Axsilya duş gelidir. O, tərkibindəki Provans gülləri və meyvələrinin cövhəri sayəsində dərini yumuşaq edir. Yüksək əhvalını paylaş Lepidim Axsilya ilə birgə. Bütün saç tipləri üçün Provansın gözəlliyi reseptləri. Lepidim Axsilya, öz şampununu seç. Bugün bizim günümüzdür. Və mən bu ağrıya imkan verməyəcəm ki, hər şey körlasın. Qarın ayəsində ağrının əsas səbəbi spazmdır. Noşpa spazmaradan qaldırır. Qəbuldan 12 dəqiqə sonra o təsirini göstərməyə hazırdır. Və bu təsir 8 saata qədər davam edir. Noşpa. Elvis Bozdağın ətəklərində yerləşən Mingəçevir şəhərində. Kür çayında qayıqla gəzdi, balıq ovuna çıxdı. Dadlı balıq qızartmasına qonaq oldu. Avar çəkməklə məşğul olmaq istədi. Nəticə ürək açan olmadı. Ac Elvisin başına gələnlər daha ətraflı 15 aprel saat 11:00-da. Nağıl kimi başlayan məhəbbət. O kasıb oğlan varlı qız nağılları keçmişdə qaldı. Artıq insanların min cür dərdi var. Cəmaat çörək pulunun dalınca qaçır. Onlar gizləndikləri yerdən sevgiləri üçün çıxdılar. Mənə səhər yeməyi borcum var. İmza Duyğu. Sabahın xeyir. Səhər yeməyi əncir mürəbbəsiz olmaz. Əncir mürəbbəsi bu axşam saat 19:30-da. Görmürsən nədir? Mənə deyir ki, şirkətdə öz başlanıq eləyirsən. Yoldaş general, nə fikirləşirsən? Fikirləşirsən, gör çayın pulunu nə təmin edərsən? Ha, yox. Oraya bilmədim, sən ol. Gidək zavrı deyəydi. Nə olar? Varamışam, nə ədəb eləyəm, varamışam. Ha, yetə kişisən, ha. Bu nə qədər pantolcu giyindirəcəm sən də bəbə? Sağ bala. Sən buranı gördünmü? Gör gözdən nə xəbər var? Vəziyyətin ətərdir. Vay qələddi! Ulduzlar. Seçim bu axşam saat 22:00-da. İndi isə onun evində etdiyi söhbəti görünür Gülnarə xanım hələ də həzm edə bilməyib. Niyə xətrinizə dəyir, ay Gülnarə xanım? Axı siz də iştirakçıların arxasınca az danışmamısınız. İndi isə yeni iştirakçıları dəvət edim. Bilmək olmaz, bəlkə Ülviyə xanım və Əsmaya ilə veto verilib, bəlkə də verilməyib, bəlkə də yeni iştirakçılar gəlir. Bunu
bilmək üçün, bunu dəqiqləşdirmək üçün nə etmək lazımdır? İştirakçıları dəvət eləmək. Bəli, iştirakçıları dəvət eləmək lazımdır. Buyursunlar, gəlsinlər yeni iştirakçılarımız. Bir daha salam, bir də xoş gəlmisiniz. Veto verilib və bu həftə, yəni şovumuzun qaydaları var, İlviya xanım və Əsma. Əgər veto verilib iştirakçı geri qayıdırsa, deməli həmin həftə həmin iştirakçı toxunulmazdır. Yəni bu həftə sonunda sizin adınızı heç kim yaza bilməz. Və onu da qeyd edeyim ki, hər iştirakçı üçün 3 veto var. Yəni, bu Laləyə də, Yecaniyə də, İlahiyə də, Deyanətə də, Zeynəbə də aiddir. Yəni, hər kəsə aiddir. 3 veto var. Siz o vetolardan birini hal-hazırda istifadə elədiniz. Daha doğrusu, siz bizim idarə heyəti tərəfindən yenidən şovya qayıtdınız və sizi təbrik edirəm. Sevinənlər də var, sevinməyənlər də var. Elə isə zəhmət olmasa, buyurun, əyləşin yerinizdə. İndi İlviya xanım, demişdiniz ki, gələcəm, göstərəcəm mən kimə. Göstərərəm. Çünki keçən dəfə haqsızlığa yol verdilər. Bilirsiniz, bura gələnlər ümumiyyətlə top tüfəklə, veto verirlər, top tüfəklə qayıdırlar. Mənə də veto verilmişdi. Amma mən heç kisinə hədə qorxu gəlməmişəm, nə top tüfəklə gəlməmişəm. Bu adam gəlir ki, gör, mən nə edəcəm o. İlviya xanım, sən nə edə bilərsən mənə? İlə baxım, gör, mən buradayım. Sən də buradasan. Bax, gör, kim kimə nə gəlir də? Xoxan gəldi. Əslində, baxın, tamaşaçılar da öz etirazlarını bildirirlər. Nə oldu elə? İştirakçı təzə gəlir, adını yazıb çıxardırsınız. İştirakçı təzə gəlir, adını yazıb çıxardırsınız. Mən bizim tamaşaçılara da müraciət eləmək istəyirəm ki, əziz tamaşaçılar, mənim şəxsi ünvanıma... Direk deyirlər də, direkə yazmayın. Qızana kimi reality show-unun öz səhifəsi var, o səhifəyə yazın. Sizə əmin edirəm ki, sizin yazdığınız hər bir cümlə oxunur. Elə də elə deyil. Əsma, necədir vəziyyət? Təşəkkür edirəm, iyidir. Hər şey yolunda. Hər şey yolunda? Yolunda. Bəs, nə oldu bunlar elə sən gələn kimi, elə 2-3 gün burada qaldın, dedilər ki, get. Yəni, qaldıramadılar, istəmədi də, hər halədə qorxdular. Oha, bax, qorxdular sözü ola bilər. Qorxdular, yəni biz ileri gidə biliriz deyə, qazana biliriz deyə. Və hətta gələcəkdə onlardan kimisə sən, məsələn, Əsmə çıxarda bilərsən. Evet, aslında bu bir şov, hər kəs bir-biri yaza bilir. Normaldır, normal qarşılıyorum. Gülərə xanım, görək nə deyir? Hələ mən sağlığımıza hələ yox kimi bir şeysiniz. Bu bir. İkincisi də ki, bir dənə söz deyim sizə. Hamısından biz, oy, xoxan oldular. Biri də vardı, xoxan vardı. İndi ikinci xoxanlar gəlir. Ay, ona qorxduq. Öldü ya bizə. Siz gəldiniz. Xoxan nə deməkdir ilk öncəsi? Ay, hay, Mecid müəllim. Nəqlər gördük. Kimlər gəldi, kimlər getdi. Yəni, o qədər bu yabani bir yüzümüz var mı? Kimlər gəldi, kimlər getdi. Bu şovdan, bu şovdan. Aydındır, Əsma. Yəni, o qədər... Yox kim bir şey səsə. Xoxan nə deməkdir? Otur. Deyirəm, qulyabani. Yəni, qulyabani suratınız var mı? Var, həlbət. Var mı? Həlbət. Yəcəni. O zaman siz ayrıntı yapamıyorsunuz. Qulyabani olmasın. Yaxşı. Ben Gülare hanıma hiç yakıştıramadım. Yani gulyabani böyle bir mevzu açıldı. Yani bir bana bak, yani gulyabaniye benziyor muyum? Yani o nasıl çıkardın? Yani kadınlığına hiç yakıştıramadım, kişiliğine hiç yakıştıramadım. Yani en azından kadınlığına hürmet koyman gerekiyor. Gülare Hanım. Xoxan olmaz. Bir qorxdular, çıxartdılar. Birinci üç gün idi gəlmişdilər, siz də bizdən qorxduq, adımızı yazdınız. Maraqlıdır, bu beşinci gün rahatsız, veton canı sağ olsun. Görək, siz bu dəfə kimdən qorxub adını yazasınız? Biz Allahdan başqa qorxumuz yox. Bizim də həmçinin, bu oyundur. Özün deyirsən, əvvəlindəki oyundur, normal qarşıyam. Qarşısında da deyirsən ki, qorxdular, bir sözün bir sözünü tutmur, bir sözün üstündə dur. Hə,
Bunu gələcək göstərər, kim çıxar, kim qalar. Evet. Qorxmaqdan gəlir, qorxmaqdan gəlir. Aydın, Zeynəb. Hər kəs birinin adını yazmalıdır. İstəyirəm, burada heç kimə kimdən qorxmur. Yəni, ad yazırıq, gələn əsr, nə bilim, hamı bir-birindən xəbərsiz girib yazıb, bəlkə məni yazacaqlar elə. Ki, yəqismət Zeynəb çıxmadı. Qaldı ki, belə Əsma, burada ki, mən neçə dəb olub iştirakçının adını yazmışam, həmin iştirak çıxıb. Həmin adamlar başqa bir adamı deyiblər ki, gözəl iştirakçı idi, güclü rəqibdir ona görə. Bəlkə sənə də gözəl iştirakçı, güclü rəqibdir ona görə çıxacaq. Çəkəmədilər, yəni çəkəmədilər ki, yazıldıq. Qorxmaq söhbəti yoxdur. Aydındır, vaxtı çox uzatmayaq. Bu həftənin ilk yeməyinə başlayaq. Analar, gözləmə otağına gedə bilərsiniz, buyurun. Əziz tamaşaçılar, analar gözləmə otağına yollandılar. Qızlar isə bu həftənin ilk yeməyini bişirməyə başlasınlar. Bugün qızlar çox maraqlı və qeyri-adi bir yemək hazırlayacaqlar. Yeməyimiz nədir? Düyü dolması. Sual vermirəm, bişirmisiniz, bişirməmisiniz. Bilirəm ki, bişirməmisiniz. Elə isə buyurun ərzaqları, götürün, başlayaq. Əziz analar, gələ bilərsiniz, iştirak edə bilərsiniz. Siz də hər ay 600 manat mükafatın sahibi ola bilərsiniz. Bunun üçün ekranda gördüyünüz nömrəyə zəng edin və gəlin şovumuzun iştirakçısı olun. Emin və qızı Mələk, bəli. Aynura salam, Səidə Arzu, Biləsuvar Aliyə salamlar olsun. Ağdamın pilotlar? Bəli, bəli. Hərbi pilotlar. Salamlar olsun sizə, eşq olsun hər birinizə. Vüsalı Lerikdən Türkan, Vüsal, sonra Lerikdən Türkan. Vasif Əskərov, Tunar, İlqarə, Ləman, Şəbnəm, Səlyandan Muradı, İsmail və Namiki. Atsız Mələyi salamlayırıq. Mingəçevirdən Aysun Həşimlini, balaca qızdır. Kürdəxanadan Nərmin, Əli, Cavid, Zabratdan Sona, Bakinka adından gedir İnstagramda. Bir də bibimin yoldaşı deyir ki, həmşə, mən sənin bibindən çox səni dəstəkləyirəm. İftixar yoldaşını da salamlayıram. İftixara salamlar olsun burada. Sonra... Qoy, mən özüm oxuyum. Bilgəhə Nəcəfov, Aysun oğlu Tuncay və Tunarı salamlayıram. İsmaildan Şəbnəm, Amur adından gedir İnstagramda. Qəmbərova deyir ki, mən Zeynəblə, Lalə, səni dəstəkləyirəm. Xahiş edirəm, bunu səsləndir, səsləndirdim. Gəncədən iki sayda Tunar və İlkin, Ruslan oğlu, Cəllabaddan Elməddin Qəmli, Kəlbəcərliləri salamlayıram. Bir də həyat yaşayan üçün. Bir də Məcid müəllim, səhər səri yenidən canlıya keçmişdim. Deyirəm ki, bəs adlarınızı yazmışam, növbəti salamları sabah üçün yazaram. Orada Rahib Hacı İsmailov var, yazdı ki, mənim adımı Leyvora yerləşdirdi. Sizə salamlayıram, Rahib. Təşəkkür edirəm izlədiyinizə görə. Bəli, biz də bütün izləyicilərimizə özlərin təşəkkürümüzü bildirik, izləməyə davam edin və yazdığınız rəyləri də vaxt olduqca buradan sizi mütləq səsləndirəcəyik. İndi tamaşaçılarımıza bu dəfə sən izah elə görüm. Siz nəyi, nə cür edirsiniz? Buyur. Soğanı doğruyuruq, yer kökünü sürt gəcinin balaca gözündən keçirib, yağ da tavada qoruruq. Üzərinə pomidoru doğrayıb əlavə edirik, kələməyi xırda-xırda doğrayıb tökürük üstünə. Göyərtini doğrayıb düyüyə qatırıq. Bu yağ soğanı bunlar həll olunandan sonra bu göyərti ilə düyünü qorulmuş bunlara qatırıq. Soğança deyək. Sonra da o rəngli biberlərin içində doldurub, tavada qızardırıq, olur düyülüb dolma. Dolma.
Bizi dəstəkləyən və dəstəkləməyən həmişə vurğulayıram, yenə də vurğulayacağam. Hər kəsə çox sağ ol bildirirəm, salam bildirirəm. Bir də bir xanım var idi, yolda bizlə rastlaşmışdı. Adı Lətifə xanımdır, qızı Xalidə, Xəyalə, bir də oğluna burdan çoxlu salamlar. Ailəlicə bizi dəstəklədikləri üçün çox sağ ol bildirirəm. Bəli, biz də təşəkkürümüzü bildiririk. Mən nə edə bilərəm? Analar yanına gedim görüm nə edirlər. Niyə evlərdə danışılırdı əzizim? Sağ ol. Sizi belə eləyir, mən də ki belə eləyirəm ha. Sənə kobrasan da, sən naturalni kobra. Qacuqusan sən naturalni kobrasan. Bunlar ona çıxdı kobra. Yox, kobra, bu da sən dəxlisiz insansan. Dəxlisiz sən düşüncə, düşüncə baba bu danadır. Sən düşüncən nəzər olur, olmayan şeylər evlərdə danışılır. Yecanənin anası evlərdə danışılır. Mənim, mən söz duyan, nəyə qarşısın? Nəsə də yecanə anası olmayan haqqısa. Yox, yox. Olanı deyirəm də. Kimə qal? Ana məsələsi. Bir dəqiqədə ana məsələsi. Nəsə də eşidən qobralarda eşidən, nətər olur qoxmuqda olmayan söz, qonaqlığı, lalə, sözü, o boyda şişdi, efirə düşdü. Bunlar hamısı çöldə olan söhbətlər idi, canım elə döydü. Yox, deyəm, deyəm, özünüz biləsən. Lalə düşdünüz ki, bacısınız. Kiminə bacı? Nəvaxtan oldu? Nəvaxtan oldu? Nəvaxtan bacı oldu? Yox, yox, üçüncü bacı deyil. Ay, sağ ol. Deyən, evimdə görürsün, o da söhbət. Barışıb, barışırlar. Mən heç kisi söhbətini eləmirəm. Hər kəsənin sözü özünə aiddir, deyilir. Gülarə xanım. Yox, Gülarə xanım. Bir daha bağışlayın, bir daha bağışlayın. Bir daha bağışlayın, bir daha olar sizi bura. Buyurun. Bax, siz bir sivil insan olaraq, sabahlı bir insansa. Sizə qurban, mən danışmışamsa nəsə, qoy mənim adımı çəksin. Lalə danışır, mənim adımı çəkirlər. Kraynik güllər. Başa düşürsə, Lalə danışır, bir də Təranı danışır. Sən Təranıdan aşıb, Qutuzkin Təranını. Sən indi əsəbləşsən. Sən mənim söhbətimi eləyirsən. Köynəyimin söhbətini eləyirsən, 5 manatın söhbətini. 5 manatın söhbətini. Mən də burada nə var ki, aşırdan. Xanımlar, ayda ildə bir dəfə mehriban olub bir-birinizə hədiyyə almaq istəyirsiniz. O da ki, belə. Yaxşı idi. Mənə deyən lazımdır ki, durmuşdum da orada qız dayandı. Bura nəyə gəldi? Bax deyirəm. Arvadlar olan yerdə dedikodu var. Köynə tərsinə geyinirəm, paltarı 10 dəfəyə geyinirəm. Əsma, çətin deyil ki, yemək hazırlamaq. Yox, yəni yapıyorum, amma bilmiyorum sonuç nə çıxacağını bilmiyorum. Yaxşı olar, yaxşı olar. Doğranışlara baxıram, yaxşıdır, yaxşı doğramsan. Soğan çayını orada hazırlayırsan, yaxşıdır. Deməli, Cəmil 31313. Yəni 31313 yazır, Qubadan yazır. Burdan bütün Qubaya salamlar olsun. Qubadan bütün qızana kimi reality show-unu salamlayıram. Ən əsas da İlahə və Gülarə xanımı atəşli salamlar. Xahiş edirəm mesajımı oxuyun. Bu gün mütləq oxuyun, xahiş edirik. Yox, bu gün oxumayacağam sizin mesajınızı. Qalsın, gələn dəfə oxuyaram. Təşəkkürümüzü bildiririk. Buradan bütün Qubaya da salamlar. Təş Qubaya yox, Quba, Qusar, Xudat, Xaçmaz, Siyəzən, Dəvəçi, bütün Şimal zonasına, Xızı, hər birinizə salamlar olsun. Hə, sizi də səhliyirlər. Sağ olsunlar, çox sağ olsunlar. Biz də salam göndəririk onlara. Bütün Naxçıvana salamlar olsun. Naxçıvandan da izləyicilərimiz çoxdur. İzləyirlər, rəylərini yazırlar, fikirlərini yazırlar. Amma yenə də qeyd edeyim ki, bizim vaxtımız çatmadığına görə sizin rəylərinizi oxuya bilmirik. Amma qızlar, diqqət. İşte, tamaşaçılardan biri yazıb ki, Naxçıvandan yazıb ki, istəyirik ki, bu şouda ya qızlar, ya analar arzuman çiftəsi bişirsinlər. Vay, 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 bir datlı çiftədir ki, arzuman çiftəsi. İş burasındadır ki, mən həmin izləyiciyə deyirəm ki, burada arzuman çiftəsinin bişməsi üçün mütləq və mütləq siz gəlməlisiniz bura. Yəni, biz sizi dəvət edirik, gəlin, siz onun bütün nə lazımdırsa, həmin o arzuman çiftəsinə hamısını əvvəlcədən deyin,
özünüz de burada olun. Ya kızların növbəsi olarsa kızlara, anaların növbəsi olarsa analara başa salın. İzah edin ki, bu çiftə nə cür hazırlanır? Lap ağzımı su yaxdı. Amma əslində, qeyd edelim ki, biz məsəl üçün onun reseptini internetdən götürə bilərik. Amma elə yaxşı olmaz mənə elə gəlir. Çünki əgər Arzuman çiftəsi hazırlayırıqsa, mütləq Naxçıvandan kimsə gəlməlidir ki, burada düzdüyündə o əldən ələ də fərq var da, Naxçıvandan gələn tamaşaçımız onu burada hazırlasa, daha dadlı olar elə bilirik ki. Elə isə gözləyirik, gələ bilərsiniz. Önlükləri çıxardırıq. Çünki əziz tamaşaçılar, gördüyünüz kimi qızların hər birinin hazırladığı düyü dolması hazırdır. Buyurun, gözləmə otağına gedə bilərsiniz. Qızlar düyü dolmasını hazırladılar əziz tamaşaçılar. Analar isə gəlib yeyib dadına baxıb qiymət versinlər. Lalə, ola bilər sabah xalan sıfırlanar. İyi puan bekliyorum. Aga, sıfır. Tapmasan 5 çıxır aldım, ne 4? Bütün bunlar az sonra. Ay, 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 gaga, gaga, tətil ayar, ha? Mənim işim gücüm olmasa mən evlənmirəm, vəsələm. Çox yaxşı bilirsən ki, hozu özünü adam kimi apara bilmir. İt oğlu it. Ha, bu nə itdi, bu nə dəstəri oyana görüb. Hür, ay itim, hür. Dür itim, dür. Bu sözləri özün yazmısan? Bu işçərin qadan alıb, ay Ramiz. Kəndimizin sarımsağından. Mədəniyyətin olsun, ya, fermazatdır bura. Nədə? Mallaq edin, sən də, mallaq edin. Hala, sən kimsən? Mən Kərimin müəlliməsiyim. Bu güllü kimdir? Dizimin, qollarımın taqəti sənsən, ay ənə. Bilindi. Bəs gül? Külü deyirəm, ver bura gül. Əni, mən bu gülü səndən ötürü almışam. Bəs ver də. Ala. O da görkəri, sağ ol, sağ ol. Hər gün təbəssümlə ləzzətlidir. Lace-dən Gülərüz kampaniya. Lace paketi ilə şəklini çək və Lace Smile seçdəki ilə paylaş, əla hədiyələr qazan. Daha ətraflı lace.az saytında. Lace ilə gülümsə. İstehlakçıların 66% hesab edir ki, şokolad ləkəsi çətin təmizlənir. Xüsusilə soyuq suda yuyanda. Buna görə də biz Cold Zim formullu yeni persil yaratdıq. O, ən çətin gedən ləkələri əla təmizləyir. Mükəmməl persilin ən yaxşı formulu. Keyfiyyətdə Alman standartı.
Yalnız Twix'in bütün sol çubuklarının yaxşıca xırçıldadığına əmin olduqdan sonra onların üzərinə karamel və şokolad süzürük. Biz qonşu fabrikdə olmuşuq. Orada da Twix'in saç çubuğu elə bu cür hazırlanır. Burada isə karamel müntəzəm qarışdırılır ki... Elə Twix'in saç çubuğunda da belədir. Twix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. Metilan yapışqanı ilə yaradaq. Divar kağızlarını seçin. Metilan hər birini yapışdıracaq. Ampir üslubunda vinil kağızlar. Metilan vinil. Flizilin kağızlarla high-tech. Metilan flizilin. Divar kağızları ilə şərq minimalizmi. Əlbəttə Metilan universal. Divar kağızları müxtəlif ola bilər. Yapışqan həmişə Metilan. Metilan. Sən edir, mənə deyir ki, şirkətdə öz başlanıq edirsən. Yolda şirkətlər abi, nə fikirləşirsən? Fikirləşirsən, gör çayın pulunu nə təmin edərsən? Haa, yox. Oraya bilmədim, sən olur. Gidək zavru deyək nə olar? Varamaşam, nə ədəb eləyə varamaşam. Haa, yekək kişisən. Bu da gün pantolusu giyindirəcəm sən təbəbə. Sağ ol, bala. Sən buranı gördün mü? Dör gözdən nə xəbər var? Vəziyyət nə tərbi? Vay qələddi! Sıfır sıfırda. Düyü dolması, rəngarəng düyü dolması gördünüz kimi hazırdır. Yeyib dadına baxıb qiymət vermək lazımdır. Kimdən? Of anne ya, böyle yapılır mı? Ben hissedeyim benim de sıfır vereyim ki. Köy kapı 3. Yine de çok sonra sıfır vermedim. Şehra'yı da. 5'e kıymet verin, içinde de uzun mu? Sıfır. Sıfır. İstiyordu hoşlanırız, geçen defes az kıymet vermişti ama bu sefer. 3. Sağ ol çok. 3. Sıfırdan yakışıdır. Sonuncu yaşıl kap. Sıfır. Sıfır. Buyurun Elnar Hanım. Üçdən yaxşıdır. Xaşını yeməyə üç mənə sıfır. Dada qiymət verənsizsə, bax, vurğuluyuram. Bir. Qırmızı qap, bir. Burada özü səhv elədiniz.
Güzeldi benim için. Sizin için de umarım. Sıfır. Bugün ne olmuşsa herkese. Ceygan. Üç. Ay, üç. Çok sağ ol. Gözlemediğim insanlara gözlemediğim kıymetler. Çehray Gap. Olsun dört. Dört. Bak tatmısan beş çıkar abi. Ben niye dört veriyorum? Hay Allah'ım. Of. Yüksek hal gözlemleyen. Sıfır. Sağ ol, çok sağ ol. Biliyordum onu da. Taktikama bak. İki. Yaşıl kap içi. Cünare Hanım buyurun. Bayağı hemşe diye haberdarlık işare verir. Göyga kıymet. Öz-özü. Sıfır, tamam. Bir işare verirdim, hemşe takmırdılar. Ne terse, göyden gelir. Anca işare verir mi? Gülnare diye. Anca Gülnare diye. Taktikanı sokursunuz gözümüze, ben de sizin gözünüze sokuram. Bazısında hiç göy yoktu da. Niye sıfır vermişti? Nece yoktu? Göy yoktu da, göğerti yoktu. Bir saniye. Yoktu. Bakın, bakın, bak, var. Bakın, bakın, bakın. Yaşlı renk gördünüz. Şimdi bunların içerisinde bak, normal bölünür. Bakın, bakın. Burada da bölünür. Bakın, bakın, bir dakika. Bunda az, bunda tamam. Yaşlı şimdi bir, bak, bak. Güzel puan verirsin bugün. Sıfır. Sıfır, devam edelim nöbeti. Danışmaktan çok yemeğe üstünlük vererek. Düğü ömürleri uzadır. Güler Hanım, kıymet. İnsan verdim. Yedizde bir defa. Bilmedim. Doğdur da diri gizmem. Al, kimin kalı böyle. Göz kap, kıymet. Niye aldın mı gizmem? Sıfır. Sıfır. Kıymet. Sıfır. Sıfır. Nöbeti bozgap. Bu da sıfırdı diye söylüyorum. Sıfır. Hadi o. Sıfır ve sonuncu yaşıl kap. Yemekten kapçılar. Yaşıl kap, kıymet. Yemem beni. Sıfır veresin. Bir. Bir. Teşekkür ederim. Buyurun. Paylaşın. Beləsi tamaşaçılar, analar düyü dolmasını yedilər, dadına baxıb qiymət verirlər. İndi isə qızları dəvət edək, gəlsinlər. Qızlar, buyurun. Analara mən hansı qızın yeməyi hansı qabdaydı onu demək istəyirəm. Qırmızı qab Lalənin yeməyi idi. Ağ qab Əsmanın yeməyi idi. Göy qab Yecanənin, Çəhray qab Dəyanətin, Boz qab İlahənin və sonuncu yaşıl qab Zeynəbin yeməyi idi. İlahi bir vermişəm. Bir kimə düşüb bir. Lalə. Deyirəm ki, Məcid müəllim. Mən öz seçdiyim yoldan razıyam. Dadlı yeməklər hazırlayıram. Yəni, heç kim şübhə tuta bilməz ki, orada nə duz çoxdur, nə istiyot çoxdur, nə yanıb və yaxud da nə çiğdir, hamısı yerində. Elə bir qəliz taktikalar seçirəm ki, onu bibimə axşam deyirəm, səhərdə onu tapır. Vaxt var idi, Zeynəb deyirdi ki, bacarırsan öz ananın yeməyini tap. Zeynəb, nədənsə bugün maman sənin yeməyini tapmadı. Allah bir sözü. Buyur. Əzizim, bir günlə bahar olmaz.
Mənim anam burada aylardır mənim yeməyimi tapır. Sən görümündü sonra tapacaq. Bibin ya qismət atdı da. Ha, qabaq qrup idi ona görə. İndi təkbətək. Yo, amma gəlin belə danışaq. Tərənə xanım sonradan dedi ki, "A, mən səhv eləmişəm." A, so, bilirsiz o nədir? Mən gözləmə yanında bibim mənə 5 verib, o bislərə 0 verəndə mən vurğuladım ki, işarə verdin, onlar mənə 0 verəcək. Ona görə də bibimi alqışlayıram ki, əyləşəndən sonra bir taktika işlətdik. Lalə, sayəndə arıqlayıram ə burada. Buyurun Ülviyyə xanım. Əksinə, elə orada bir dənə daxtı yemək, o da sizin yeməyidir. Bizim? Bənim yeməyidir. Ha, bilirəm ki, yəni mən şəxsən dadına baxdım. Çox daxtıydı. Doğrudan daxtıydı. Ben bunu vurgulamak istiyorum. Lale Hanım, ben gördüm. Yani ben de yapmak istedim onu. İçinde bu yüzden tamı değişik idi ki. İçinde biberleri doğramıştı. Biberler doğradığında tadı tamamen değişiyor. Tadı değişiyor. Bu yüzden de tadı tamı farklıydı. Niye doğramışsınız ki siz? Vurgulayayım Məcid müəllim. Üzür istəyirəm, onu da deyim. O biberin üst katını kəsib atmalıydı. Mən israf eləməmək üçün onu da xırda-xırda doğrayıb içinə qatdım ki, içinə qatdım ki, yəni onu atmayım. Deməli, mən bu günə olan nəticələri elan eləmək istəyirəm, amma o ki qaldı, Lalənin biberi doğrayıb yemək... Bir saniyə, Lalə sən də doğramsan. Əgər... Həmişə eləmişəm. İcazə verin, izah eləyim. Əgər, indi tam araşdırılacaq, sabahların biz son nəticəni biləcəyik, ola bilər. İndi onu, bu işə baxanlar var. Ola bilər, Lalənin və İlahənin xalını sıfırladılar və yaxud bir neçə xal kəsdilər. Ola da bilər, necə var, elə də qalsın. Buna sabah qərar veriləcək. Buyur, Lalə. Mən onu da vurgulamaq istəyirəm ki, yəni həqiqətən də mənə təsir eləməz kəsilsə də qanundan üçün. Sadəcə mən... İsraf olmasın deyə qatdım. Bir də üzr istəyirəm. Evdə badim 3 bacı dolması bişirəndə pomidorun ortasını ovurub, atmışsınız ki, siz qabına. Doğrayıb qatırıq o içliyə. Eləcə də mən biberi atmadım, qatdım ora. Xalları deyim. Bu gün Əsma və Zeynəb hərəniz ayrı-ayrılıqda 4 xal toplamışsınız. Nə? 4 xal. İçmən vermişdim. Dəyanət 5 xal. Yecanə 6 xal. İlahə 7 xal, Lalə 15 xal toplayıb bu gün. Buyur. Mən son söz besləyirdim, israfçılığa qalsa Laləm, o evdə deyilir vurursan, burada deyildi vurulma. Bu bir, ikincisi, mən artıq qalan ərzaqlarımla ikinci yeməyi pişirdim, sən deyilə bilərdim. Yəni, mən onu da hazırladım. Tam sakitik, tam sakitik. Bu söhbəti biz sabah davam eləyərik. Hal-hazırdakı vəziyyətlə Əsma və Zeynəb hamıdan az xal topladığınıza görə bu gün yağlı qablar mətbəx sizi gözləyir. Onu da saxlayasa, öbəkə Lalə idi. Lalə, ola bilər sabah xalın sıfırlanar, ilahə həmçinin sənin, ola bilər müəyyən qədər kəsilər, ola da bilər necə var, elə də qalsın. Amma mən narazıyam, nədən Məcid müəllim, orada biberdən hazırlamasaydıq yeməyi, evdən biber gətirib içinə atsaydıq siz deyəm. Ona mən qərar vermirəm, o işə insanlar baxır. Və onların qərarı nə olsa, mən də onlarla razılaşmalıyam. Beləliklə, əziz tamaşaçılar, bu günlük bu qədər. Sabah burada nələrin baş verəcəyini bilmək istəyirsinizsə, eyni vaxtda, eyni məkanda görüşmək ümidilə. Hələlik. Qayda pozuntusu iştirakçılar tərəfindən bir mənalı qarşılanmadı. Valənin və İlahənin xalından kəsildi, yoxsa kəsilmədi. Yəni, ümid edirəm ki, kəsilər. Ülviyyə xanım hisslərini mahnı ilə ifadə elədi. Bu oyunda kim uduzdu, kim uddu? Peşimanı kim olacaq, bilmirəm. Qızlar dünənin intiqamını belə aldılar. Sıfır. Bir, gələn də xoş gəlmişdi, gedən də xoş bilərlər olar. Çünki dedilər ki, doğramayın. Adi, mən başına belə kəsirəm. Doğramayın deyirlərsə, doğramayın. Nətər olur, sən göydən düşmüsən, Marsdan gəlmirsən. Gədə bəlkə səhləyək bu qabları tavalarına xalış buradan yusun. Mərci pişirən zamanda, mərcini bizə dedilər xırda gözündən kökünü keçirdin. Amma o bilirlər, üç nəfər burada düşdü yaradan qurub. Onlar eləməmişdi. Əsma, yenə qabı elə, yumaq elə. Eyb yox, bir yaxala pullanı bura maşına alacaq, ona qədər yuyaq. Deyədə, nədə yenə? Bu var, orada bir çox. Bunun kimi taktika qoymuşam mən ona, öz yeməyimi. Hanı yeşil, yaxşı yedir, sadə. Sən gedib, nə günlə yeməyə versən, 5.
5 nədir? Onu 2 də düşünür.